Sabah İslam aləmi üçün müqəddəs olan Ramazan ayı başlayır. Bu ilki Ramazan ayına bütün dünyada hələ də səngiməyən virus təhlükəsi şəraiti adət-ənənələrimizə söykənən kütləvi dini mərasimlərin müvəqqəti keçirilməməsi, iftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştirakı ilə açılması məsləhət görülür. İlahiyyatçı Ağa Hacıbəyli belə deyir. Bu ayın ən özəl tərəflərindən biri də insanlarımızın sahur və iftar toplantılarında bir araya gəlməsidir. İldən artıq ki, dünyanı cənginə alan pandemiya bir yönülə də bu gözəl mənəvi süfrəmizə də bir yönülə təsir etmək ərəfəsində çalışaq, başqalarının yoluxmasına, xəstələnməsinə səbəbiyyət verməyək. Toplantı məsələsinə gəlincə, təbii ki, bu məsələdə çox diqqətli olmalıyıq. Özəlliklə də iftar süfrələrinə ancaq ailə çərçivəsində yerli etməyə çalışaq. Hazırda ölkədə koronavirusa gündəlik yoluxma sayında artım dinamikası müşahidə olunur. Buna görə də hər kəs xüsusilə də bu müqəddəs ayda qaydalara daha ciddi əməl etməlidir. Həkim Nahid Məhərrəmov deyir ki, əks halda yoluxma sayı daha da arta bilər. Bu günə qədər bütün dünyada artıq birmənalı şəkildə sübut olunub ki, istənilən kütləvi tədbirlər koronavirus infeksiyasının ancaq yayılmasına doğru gətirib çıxara bilir. Bir mənalı şəkildə hamımız bilməliyik ki, əgər biz özümüzü yoluxdurmaq istəmiriksə, koronavirus infeksiyasına qalib gəlmək istəyiriksə, kütləvi tədbirlərdən uzaq durmalıyıq, bir yerə yığışmamağımız lazımdır, qoruyucu məsafə saxlamalıyıq, maska taxmalıyıq və gigiyenik vasitələrdən istifadə etməliyik. Nəinki Azərbaycanda, bütün müsəlman ölkələrində Ramazanla əlaqədar tədbirlərin keçirilməsi məhdudlaşdırılacaq. Məlum səbəbdən dolayı dünyanın dörd bir tərəfində bütün müsəlman ölkələrində qəlbi bu ayla bağlı olan insanlarımızın hər birisi təbii ki, bizim söylədiyimiz qaydalara görə uyğun şəkildə iftarlarını qeyd edirlər. Yəni, toplantılardan çalışırlar, uzaq olsunlar. Hər bir müsəlman ölkəsi təbii ki, öz ölkəsinin insanlarını qorumaqla mükəlləfdir. Dünyanın hər bir müsəlman ölkəsində bu qadağalara bir yönü ilə riayət olunmağa çalışılır. Ramazan ayını sərt karantin rejimində keçirməmək üçün yenə də əsas qaydalara riayət olunmalıdır. Qapalı və açıq məkanlarda sosial məsafəni gözləmək, maska taxmaq və gigiyenik qaydalara əməl etmək, zəruri olmadığı halda evdən çıxmamaq məsləhət görülür. Nərgizə Rəsunqızı, Ramil Qoca, Fərid Muhammedov, Teleseher.